Dünən Lerikdə baş verən qanlı hadisə haqqında rəsmi məlumatların altını üstünə çevirdik və sübut etdik ki, onlar yalan deyirlər. Həmin xəbəri və hadisə barədə bizim əldə etdiyimiz xəbərləri bir daha sizə çatdırıram, amma bu olayların lap əvvəldən, 10 il əvvəldən necə başlandığını, bu üzücü prosesin bir ailənin kökünü necə qurutduğunu, bir insanın da deyil bir ailənin necə məhv edildiyini sizə anladacağım. Ölkəmizdən yenə də müharibə xəbərləri gəlir. Ölkə mətbuatının səhifələrində, xəbər xətlərində ölənlər və yaralananlar haqqında qaynar xəbərlər keçir. Buyurun, tanış olun. Hökumət mətbuatı xəbərin yarısını belə təqdim edib. Lerik rayonunda şadlıq saraylarının birində keçirilən toy mərasimində silahlı şəxs insident yaradıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, noyabrın 3-də əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş 1971-ci il təvəllüdlü Şaiq Ağayev saxlanılarkən polis əməkdaşlarına silahlı müqavimət göstərib. Görülən tədbirlərlə silahlı şəxs xidməti tabil silahı tətbiq olunmaqla zərərsizləşdirilib, bir polis əməkdaşı yaralanıb, hadisə yerindən Makarov markalı tapança aşkar olunaraq götürülüb. Bu hadisənin rayondakı şadlıq saraylarından birində baş verdiyi bildirilir, amma əslində bu hadisə necə baş verib? Müharibədirsə, gərək təfərrüatı da bildirək. Necə olub ki, polis bu silahlı şəxsi ayırd edib və onu mühasirəyə alaraq ağır döyüşlər nəticəsində zərərsizləşdirə bilib? Mən xatırlayıram ki, bir müddət əvvəl Lerikdə təzə polis rəisinin tamahkarlığı və qəddarlığı haqqında danışmışdım. Ərz etmişdim ki, bu qəddarlıq günün birində qan tökülməsi ilə nəticələnə bilər. 2023-cü ilin sentyabr ayında bu rayona rəis göndərilən Ramil Mustafayevin hətta icra başçısını da vecinə almadığını demişdim. O zaman da elə indiki kimi həmin xəbərin altında polis trolları hücum çəkib küfür və lənət yağdırmağa başlamışdılar. Amma axı mən sizə demişdim. Dünən toyda iki nəfər arasında mübahisə olub. Mübahisə edənlərdən biri həmin bu Şaiq Ağayev adlı yerli sakin olub. Bugün bunu rəis bilən kimi onların üstünə adam göndərib, daha doğrusu iki nəfərlik polis naryadı. Dünənki mübahisənin tərəfləri bildiriblər ki, bizim heç bir şikayətimiz yoxdur. Toyudu, biraz içkili olub, mübahisə edib, sonra da barışmışıq. Polis deyib ki, rəis toyda mübahisə xəbərini eşidib bilibsə, hökmən pulu satmalıdır. Əgər sizdən almasalar, gərək biz öz cibimizdən verək pulu. Ona görə də pulu verin, çıxaq gedək. Onlar da deyiblər ki, dava yox, şikayət yox, bir mübahisəyə görə pul niyə verək? Və bu mübahisənin gedişində söyüş və təhqir mühiti bütün gəlizliyi ilə ortalığa çöküb. Nəticədə Şaiq Ağayev öz tərəncamında olan Makaro tapançasını işə salıb, hadisə yerində iki nəfər öldürülüb, bir nəfər isə yaralanıb. Ölənlərdən biri Şaiq Ağayevdir, bunu polisin rəsmi məlumatından da oxuya bilərsiniz. Öldürülən polis leytinantının adı Fəriddir, daha bir polisin yaralandığını da din özü etiraf edib. Faktiki olaraq bu döyüş atışma müharibə epizodu nəyin üstündə yaranıb? Lerik rayon polis şöbəsinin rəisi Ramil Mustafayevin dünənki toydan qənimət əldə etmək istəyinin üstündə. Tamah faktı varmı? Var. Qəddarlıq da göz qabağında. Yalnız rayon əhalisinə qarşı deyil, hətta öz əməkdaşlarına qarşı qəddarlıq da çox asan görünür. Axı, döyüşə göndərilən polis əməkdaşları bunu özləri deyiblər. Mübahisə pulunu siz verməsəz, biz öz cibimizdən verməli olacağıq. Demək, rəisin iş metodu budur. Əməkdaşlarını hərbi qənimət dalıca bu şərtlə və silahlandıraraq göndərir. Bu hadisə isə şadlıq evində yox, Şaiq Ağayevin həyətində olub. Yoxsa özünüz diqqət edin, bu xəbərlər Bakı vaxtı ilə saat 13-14 radələrində mətbuata yayılıb. Demək, hadisə haradasa 11-12 radələrində baş verib. Saat 11-də şadlıq evində niyə kimsə içib keflənsin, dava salsın, polis gəlsin və atışma olsun? Lerik polisinin rəisinin xüsusi qəddarlığı, buna qəddarlıqdan daha çox heyvərəlik də deyə bilərik, xüsusi heyvərəliyi haqqında çox yazılır, danışılır, biz də danışmışıq. Məşhur bir məsəl var, dəvəyə dedilər, boynun niyə əyridir? O da cavab verdi ki, düz olan bir yerim varmı ki, yalnız boynumun əyriliyi görüşür.
Demek istediğim budur ki, ülkenin demek olar ki bütün rayonlarında polis eyni kadar gaddardır ve bu gaddarlık bütünlükte rejimin anti-insani olmasından doğur. Lirikte ise bu ilk belə hadisə deyil. Reis 2-3 ay evvel kiminsə haradasa mübahis etdiyini bilən kimi ora nariyat göndərib həmin şəxsləri polisə çağırıb bir-birlərinə qarşı şikayət verməyə məcbur edir. Deyir ya şikayət yazın ya da pul verib gedin. Pul vermək istəməyənlərə də polisə müqavimət adıyla inzibati həbs verir. Axırda Lerikin məhkəmə sədri buna acıqlanıb, deyib, bezmişəm sənin bu işlərindən, daha fakt sübut olmadan heç kimə inzibati həbs verməyəcəm. Aralarında buna görə münaqişə yaranıb. Məhkəmə sədri zəng edib, rəisi söyüb. Bu hissəsi deyilənə görə belədir. Ya gerçəkdən də belə hadisə olub, ya da xalq yaradcılığıdır. Əhali mütləq kimisə nisbətən ədalətli tapmaq üçün belə nağıllar da uydura bilir. Orada mənə yazırlar ki, məsələn, Lerik kəndlərində sakinlər yolları düzəldirlər, hardansa gətirib bir iki maşın torpaq düşən kimi rəis ora nariyat göndərir. Bir polis serjantı da qoyur ora, yola tökülən hər maşın torpağı saydırıb reisinə 15 manat alır. Yol düzəltmək kəndlərin işi deyil. Bilirlər ki, boynunu pilədən iğrənc idarə müdürləri bu işi görməyəcək, özləri üçün düzəltməyə məcbur olurlar və polis rəisi də bir yandan çıxıb, narxını qoyur ortalığa. Yaxud yayda evini kiraya verənləri çağırıb pul istəyir. Cəmaat pul verməlik dediyinə görə onlara da polisə müqavimətlə həbsi məhkəməyə görə verə bilmədiyini görüb başqa yola əl atıb. Günlük kiraya verilən evlərdəki qonaqlara deyirlər, gedək polisə sizin şəxsiyyətinizi araşdıraq. Yazıq ev sahibləri də məcbur qalıb, günü 50 manata verdikləri ev kirayəsinin yarısını polisə verirlər ki, qonaqları şöbəyə aparmasınlar. Baxın, belə iğrənciliklər baş verir o rayonda. İndi isə konkret olaraq gəlirik polisin öldürdüyü Şaiq Ağayevin məsələsinə. Rəsmi məlumatlarda deyilir ki, əvvəllər dəfələrlə məhkum edilmiş həbsxanalarda olmuş Şaiq Ağayev, eləmi? Adam gerçəkdən də həbsdə olub, amma o necə və nəyin üstündə həbs edilib bilirsinizmi? Bu, ən dəhşətli faciə filmlərindəki kimi bir olaydır. Allah sizin təpənizə daş salsın. Bu insanları necə məhv edə bilirsiniz belə göz görə görə? Şaiq Ağayev 10 il əvvəl Lənkəranda nimdaş bir daxmada yaşayıb, uşaqları da orada məktəbə gedib, iki qızı, bir oğlu vardı. Həmin zamanlar onun ən xoşbəxt zamanları olub deyə bilərsiniz. Sabit bir işi olmasa da Lənkəran qəbristanlığında qəbir qazan işləyib, beləcə güzəranını bir dəhər yola verirmiş. 2013-cü ilin yanvar ayında orta məktəb şagirdi olan az yaşlı qızını məktəbdə müəllimələrdən biri öz üslubuna uyğun olaraq döyüb, uşaq ağlaya-ağlaya evə gəlib və atasına danışıb baş verənləri. Şaiq Ağayev də hadisə barədə məktəbin direktoruna şikayət edib, amma yalnız direktora yox. O zaman bu insident sosial şəbəkələrdə də yayıldı. Şaiq Ağayev danışdı, mövqeyini əsaslandırdı. Özünü təqdim elə. Ağayev Şaiq Hilal oğlu. Lənkəran rayon sakini. Lənkəran şəhər sakini. Buyurun. Hə, danış da hadisə necə olub? İki uşağı qoymuşam məktəbə, bir sinifdə oxuyurlar. Hansı məktəbdə oxuyurlar ki? Burada Kürə məktəbi, Lənkəran şəhəri Kürə məktəbi. Nömrəsi nəsədir? 8 nömrəli. 8 nömrəli məktəbdə. Müəllimə uşağı döyüb, uşağım özü də əlaçı döyüb. Hansı müəllimə döyüb, necə olub, detallı xərç edəm lazım? Müəllimənin Vusala müəllimə. Bəlkə qız özü danışsa, bala necə olub mənim adım? Bizləsdə otururdu ki, mən işimizdə... Özünü təqdim elə də. Mağaya və Arzu Şəhid qızı, mən... Neçə sinif oxuyur? 6-5 sinif şagirdiyəm. Mən oturmuşdum ki, üşüydüm ki, müəllimədə icazə alım oturum qızını, müəllimə icazə verdi. Sonra dərs oxumaya başladı. Dedi ki, sən danışırsan, mən sənə dərs oxuyuram, sən mənə dinləmirsən, məcburlə burada. Hə, necə oldu ki? Hə, necə oldu? Əsəbləşmişdi, vurdu mənə. Araba vurdu? Əvvəl üzümə bir şeylə vurdu, sonra qulağımdan dartdı. Sırğam itdi. Hə, bu hadisədən sonra sən nə edin? Atama xəbər verdim, atam da gedib direktora xəbər vermişdi ki, direktor da... Bir də Şahin müəllim siz danışın. Nə olmuşdu? Mən yetmişdim direktorun yanına girdim ki... Direktor kimdir? Aslan İbrahimov. Aha. Mən kimə şikayət eləməliyəm ki, müəllimənin şikayətini mən direktora eləməliyəm də. Aha. Gedmişəm direktora şikayət eləməyə, direktor köbir mənə cavab qaytarıb, sən çıx boyda, sən demagosan.
Sen şikayetimi kabul edemedin? Benim şikayetimi kabul edemedim. Ben de çıkmışam oradan da uçak oluyor. Aha. Haber edemişim. Ha. Sonra? Sonra da uşağımı götürmüşüm, hakimi aparmışım. Aha. Uşağımın kulağının perdesi kırılıp, kanlı uşaq, kan içinde eve geldi. Ben de onu aparmışım hakimi. Ha. Sırgası da ki yoktu. Başa düşmedim, sırga olup ki kulağında? Bəli, kulağında sırga olup, bir tayı yoktu. Aha. Kulağında bir tayı sırgası. Sizin neçə uşağınız o məktəbdə oxuyur? İki uşaq. İndi uşaqlar məktəbə gedə bilirlər. Mən də direktor o sözü demişəm ki, demişəm, mən 3 uşağın valideyniyəm. Sən ama 300 dənə uşağın valideyniyəm. Başa düşürmək, uşaqlar indi məktəbə gedir ya yox? Xeyr, getmir. Niyə getmirlər ki? Məlim qoymur. Niyə qoymur ki? Mənə köbü cavab qaytardı, deyib ki, rədd ol burdan uşaqları yaxır, getmir. Bu insident barədə xəbərlərin sosial şəbəkədə yayılması, o zamanki məktəb direktoru, indi bilmirəm hansı cəhənnəmdə olan həmin zatın şərəfinə toxunub, qeyrətini ağrıdıb, o zamanlar Lənkəranda narkotiklərlə mübarizə regional idarəsinin rəisi həmin məktəb direktorunun qohumuymuş. Direktor öz qohumuna deyib, rəis də Şaiq Ağayevin o yarımçıq daxmasına baskın təşkil edib və adamı narko baron kimi şərliyib tutublar. Qəbir qazanı 10 il adamın həyatını məhv ediblər. Şaiq Ağayev o zaman 2013-cü ildə narkobaron kimi bir məktəb direktorunun fitvası ilə tutulanda öldürülmüşdü və yəqin ki, geridə qalan heç o da deyildi, kölgəsi idi, olmaq istəmədikləri idi. Həbsə göndərdilər, ailəsi dağıldı, övladlarının taliyi məhv oldu, həyatın dibinə yuvarlandılar, özü də 3-4 ay bundan əvvəl həbsdən çıxıb getdi, lirikə ata yurdu deyilən xarabasına isə qalan ömrünü deyil, ömründən qalan nə qədər qarğışa dönmüş zaman varsa həmin xarabada sürdürsün deyə. Toyda baş verənlərlə bağlı mənim dediklərim doğrudur, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumat yalandır. Şaiq Ağayevin həyətinə polis hücumu barədə mənim dediklərim doğrudur. Yalnız Şaiq Ağayevi öldürməyiblər, onun Qarabağ qazisi olan qardaşı Fizuli Ağayev də boğazından və qarnından yaralanıb, güllə yarası alıb, hal-hazırda Bakıda xəstəxanaların birində reanimasiyadadır, durumu ağırdır, sağ çıxması möcüzə olacaq. Toyda dediyim kimi mübahisələr olub, amma heç bir xüsusi davadalaş olmadan dağılıb çıxıb gediblər evlərinə. Toyun səhəri günü gələn polis naryadı evi mühasirəyə alıb, həyəti götürüblər. Evə əl qumbaraları atıblar. Bu, Daxili İşlər Nazirliyinin rəsmi məlumatında yoxdur. Mən də dünən deməmişdim sizə, indi deyirəm. Şaiqin Makarovu barədə Daxili İşlər Nazirliyinin məlumatı yalandır. Həmin yalan məlumatı mən də tirajlamışdım, buna görə üzr istəyirəm. Çünki faktiki olaraq mühasirəyə alınmış ərazidən heç bir xəbər öyrənmək mümkün deyildi. Hadisə zamanı polis ölümü baş verməyib, amma polis yaralanıb. Və adidən adi səviyyəli belə bir dəhşətli hadisə sizin dövlət dediyiniz o mexanizmin vətəndaşlar üçün adiləşdirdiyi həyat dramı.